bərabərsizliyi həll edin. Üstü bir bərabərsizliyi həll edəcək. Həmişə kimi təklif edirəm, video baxmamışdan qabaq məsələnin sərbəst həll edib özünüzü yoxlayacaq. Bu bərabərsizliyi əvəz etmək üsulunu həll edəcək. Üstdəki ifadəni bir zətlə əvəz edəcək. Yəni, logarifma 5 əsasdan, logarifma 0,3 əsasdan x çıx 0,7-ni bir z ilə əvəz eləyəcək. Onda bərabərsizliyimiz alaraq belə bir şəkil. 0,5 üstündə z kiçikdir 1-dən. Bu 1-i də əgər 0,5 üstündə 0 kimi yazsaq, onda bərabərsizlik olar 0,5 üstündə z kiçik olmalıdır 0,5 üstü 0-dan. Bu üstü bərabərsizlikdir. Əsas A 1 ilə 0 intervalında olduğunu görə 1 ilə 0 intervalında olduğunu görə funksiya azalan funksiyadır. Qrafik belə bir şəkildədir, təqribən sonsuz azalır, bu bir nöqtəsidir. Və onda buradan funksiyanın xassəsinə görə bu sonsuz azalan bu intervala düşür. Burada z böyük olmalıdır, z böyük olmalıdır 0-dan. Yəni, bu intervalda bizim funksiyamız 1-dən kiçik olan qiymətlər alır. Deməli, z 0-dan böyük olmalıdır. Bunda qayıtsaq əvəzləməmizə, logarifma 5 əsasdan, logarifma 0,3 əsasdan x çıx 0,7 böyük olmalıdır 0-dan. İndi yenə də belə bir əvəzləmə eləcək. Logarifma 0,3 əsasdan x çıx 0,7 bir t ilə əvəz eləcək. Onda bərabərsizlik olar belə bir şəkildə. Logarifma 5 əsasdan t böyükdür 0-dan. İndi isə logarifmik funksiyanın bərabərsizliyidir. Logarifmik funksiyanın da qrafikini yada salsaq, bu əsas 1-dən böyükdürsə, A 1-dən böyüksə, funksiya artan funksiyadır. Qrafikdə onlar təqribən belə bir şəkildə, bu bir nöqtəsidir. Onda buradan belə çıxır ki, t böyük olmalıdır 1-dən. İndi qayıtsaq əvəzləməmizə, onda logarifma 0,3 əsasdan x çıx 0,7 böyük olmalıdır 1-dən. Bunu da belə bir şəkildə yazaq. Logarifma 0,3 əsasdan x çıx 0,7 böyük olar. Logarifma 0,3 əsasdan 0,3. İndi isə logarifmin funksiyanı yenə də xassələrindən görə bu dəfə əsas A 1 ilə 0 intervalındadır. Yəni azalan funksiyadır. Yəni funksiya azalan funksiyadır. Onda x çıxsın 0,7 olmalıdır 0,3-dən kiçik, 0,3-dən kiçik, 0-dan isə böyük, təyin obrasına görə 0-dan böyük olmalıdır. Bu interval olur bizim bərabərsizliyin həlli. İndi hər tərəfə 0,7-də əlavə eləsək, x olmalıdır sol tərəfdə 0,7, sağ tərəfdə isə 1. Deməli, 0,7, 1 interval.